Salam olsun izleyen herkese. Demeli benden bunun hansı kitap olduğunu soruşursunuz. Bu kitaptır. Diyanet Liseyine Qəbul Üçün Vəsait. Riyaziyyat Məntiq Azərbaycan Dili müəlliflər də budur. Kitabın çapı da 2012-ci ildədir. Yəqin ki, yeni nəşrləri var. Bu lap köhnə nəşrdir. İndi isə sırada qalan tapşırığımıza baxaq. Bir ailədə 7 qardaş, hər qardaşın bir bacısı var. Ailədə neçə uşaq var? Deməli, məntiqi tapşırıqdır. Əgər 7 qardaş var və hərəsinin bir bacısı var, o demək deyil ki, ayrı-ayrı bir bacı digər qardaşın bacısı hesab olunmur. Yox. Yəni, bir bacı 7 qardaşın hər birinin bacısıdır. Ona görə ailədə 8 uşaq var. Növbət tapşırığımız məntiq şəklindədir. Yuxarıdakı iki ədəddən dairə üçü hissəyə bölünübdür. Üçüncü hissədəki aşağıdakı ədəd alınır. Deməli, bu necə həll olunur? Birinci 13 ilə 59-u topluyuruq. Eləyir 72. Bölürük 4-ə, düşür 18. 64 ilə 36-nı topluyuruq. Eləyir 100. Bölürük 4-ə, düşür 25. Deməli, 17 ilə də 39-u toplayacağıq. Böləcəyik 4-ə. Bu da eləyir. 7, 9, 6, 1. Yadda 56 böl 4. 5, 4-ə 1 dəfə. 16, 4-ə 4 dəfə. Deməli, cavabımız olacaq B. Digər tapşırığımız belədir. Toplananlardan birini 47 vahid artırıb, digərini 50 azaldıb, digərini 53 vahid artırsaq. Görürük ki, artım 53-dür, azalma 47-dir. Deməli, 53-dən 47-ni çıxırıq, olur 6 vahid. Əgər belə başa düşmək çətin olursa, götürürük toplananların biri 100 olsun, ikincisi də lap 100 olsun, cəmdəki oldu 200. Deyir, birini 47 vahid azalt. Bunu azaltdıq, oldu 53. Digərində deyir, 53 vahid artır. 100-ün üstü 53 gəldik, elə də 153. Və növbəti cəmimiz oldu 206. Gördüyümüz kimi 206, 200-dən 6 vahid çoxdur. Deməli, cavab oldu C. Burada isə deyir ki, əsgərlər yoxlamadan keçmək üçün bir sıraya düzülüblər. Mahmud da bu sıradadır. Mahmudu sıranın əvvəlinə saysaq 14, axırına saysaq 16 olar. Sırada neçə əsgər var? Bu Mahmuddur və sıra yeri də 14-dür. Deməli, Mahmudu əvvəldən sayanda solunda neçə nəfər var? 13 nəfər. Bu tərəfdən sayanda isə neçə olur? 16. Bu tərəfdən sayanda neçə olur? Sağında neçə var? 15 nəfər. Belə olan halda, deməli, hər ikisi bu sıra gəlib bura çatandadır. Bunun solunda neçə nəfər var? 13 nəfər. Üstə gələk, sağda neçə var? 15 nəfər. Bunların özündə 2 dəfə saymayacaq, 1 dəfə sayacaq. Üstə gəl 1. Oldu neçə? 29. Deməli, cavabımız olur D. Bu tapşırığımız isə belədir. 2 alma və üstə gəl 3 armud birlikdə 560 qramdır. Başqa bir halda 3 alma üstə gələk 2 armud bərabərdir 540 qram. Görək, ümumilikdə neçə alma və neçə armud var? Toplasaq, eləyir 5 alma, üstə gələk 5 armud, cəmdə bərabərdir 1100 qram. İndi bunların hərəsindən 5 dənə olduğu üçün biz 5-ə bölə bilərik sol və sağ tərəfləri. 5-ə bölsək, burada qalacaq 1 alma, üstə gələk 1 armud. Bu da bərabərdir. Bunu 5-ə böləndə 11, 5-ə 2 dəfə, 1, 10-da 5-ə 2 dəfə, 0 cavab olacaq C. Burada isə deyir ki, şəkildə neçə üst bucaq var. Gəlin, əvvəlcə tək olanları sayaq. Bax, 1, 2, 3, 4, bu da 5. O 5 dənə tək olanları saydım. Üstə gələk. İndi ikisi bir olanları sayıram. Bu 1, bu 2, bu da 3. Üstə gələk 3. İndi bunu sayıram. 1, 2. Üstə gələk 2. Bir də bunun özünü sayıram bütöv şəkildə. Üstə gələk 1. Oldu 11. Deməli, cavabımız olur B. Burada isə soruşulur ki, onluğu 7-yə bərabər olan neçə iki rəqəmli ədəd var?
70'dən başlayır, 79'da bitir. Deməli, 79 çıx 70, bərabər olur 9. Burada 70'in çıxdığımıza görə 1 də üstə gəlirik. 9 üstə gəl 1, bərabər 10. Belə ədədlərin sayı 10'dur. Burada isə deyilir ki, çil toyuq 3 günə 2 yumurta. 3 günə 2 yumurta. Qara toyuq isə 5 günə 3 yumurta yumurtuyur. Deyir, ayı 30 gün hesab etsək, bu 2 toyuq 1 aya neçə yumurta yumurtlayar? Yəni 30 gündə neçə yumurta yumurtlayar? Baxaq görək 30 gündə birinci toyuq nə qədər yumurta yumurtlayır? 30-u bölürük 3-ə, vururuq 2-yə. 30-un içində neçə dənə 3 yerləşir və hər 3 gündən bir ikisi yumurtlayır axı. Ona görə bu da eləyir 20 yumurta. İkinci toyuq isə 30-u bölürük 5-ə, vururuq 3-ə. 6, 6-nı 3-ə vuranda eləyir 18 və cəmi olur 38. Cavab A. Burada isə deyilir ki, nağılın əvvəli 41-ci səhifədə, sonu isə 71-ci səhifədədir. Nağıl neçə səhifədən ibarətdir? Deməli, yenə 71-dən çıxırıq 41-ini, qalır 30. Amma biz 41-də yerləşirdi əvvəli, 41-i çıxmışdı. Ona görə 30-un üstünə 1 gəlirik, eləyir 31. Deməli, cavab B. Burada isə görürük ki, deməli, fiqurların içərisində olan ədəddən aşağıdakı ədəd alınır. 6 dəfə 7-dən 42, onluğu bura, təhliyi bura. 7 dəfə 8-dən 56, onluğu bura, təhliyi bura. Və bu hesabla 9 dəfə 5-in, burada 5-dir. 9 dəfə 5-in eləyir, 45, 4 bura, 5 də bura. Cavab olacaq B. Burada isə deyir ki, deməli, tam görsənmir, 9 kvadrat bölünsün 1 kvadrat bərabərdir kvadrat olarsa. Bu deməkdir ki, bu ədəd eyni ədəddir. Məsələn, variantlar da verilib 3. 93 bölək 13 olmur. 94 bölək 14 olmur. 95 bölək 15 olmur. 6-nı qoysaq 96 bölək 16 düşür 6. Deməli, cavab olur D. Burada isə deyir ki, rəqəmlərinin cəmi 3-ə bərabər olan neçə 3 rəqəmli ədəd var? Rəqəmlərinin cəmi 3-ə bərabər olan deyəndə, yəni ki, birinci ədədimiz 102 ola bilər. Sonra rəqəmlərinin yerini dəyişə bilər, 201 ola bilər. Sonra 210 ola bilər. Sonra rəqəmlərin 3-ü də eyni olsun, 111 ola bilər. Sonra yalnız 3-dən ibarət olan 300 ola bilər. Daha görək nə ola bilər? 120-ni yazmışıq mı? Yazmadıq. 1, 2, 120. 120 də ola bilər. Deməli, 102-ni yazdıq. 201, 210. Deməli, 6 dənə belə ədəd ola bilər. Bu tapşırıqda nə deyir? 1 kilo ətin pişməsinə 40 dəqiqə vaxt gedir. 250 qram ətin pişməsinə nə qədər vaxt gedir? Yəni, bu ətin kilogramının onun pişməsinə dəxili yoxdur. Ona görə də cavabımız olur C.